Aziz dostlar, Karaev metrosunun yanında obyekt satışa çıxdı. İndi isə gedirik həmin obyektə baxmağa. Deməli, Sevinç, köhnə Sevinç kino teatrı, indiki Sevinç Mall'un yanından girirsən sağa. Salam əziz kanal izləyiciləri. Mən bugün sizi Qara-Qarayev metrosunun yanından salamlayıram. Gördüyünüz bu obyekt satışdadır. Obyektin ümumi kvadratı 4000 kvadratdan artıqdır. Sadəcə torpaq sahəsi 21 sotdur. Gördüyünüz bax bu obyekt satışdadır. Obyektdə bir neçə icarəyə yerlər var. Şadlıq sarayı da var burada. Əziz izləyicilər, bax bu da Şadlıq sarayıdır. Mədinə Gülü Şadlıq sarayı 2 mərtəbəli Qarayevdə. Gördüyünüz kimi qarşısında işlək maşın yolu, yeni yaşayış binaları, obyektlər var. Nord Hotel var. Bax bu gördüyünüz obyekt satışdadır. Burada deməli sırayla Şadlıq sarayı, Zamex kargo şirkəti, Elm ocağı, tədris mərkəzi. Bu isə arxa tərəfi, burada qəssab dükanı. Və arxa girişində burada belə bir market. Bu hissədə meyvə tərəvəz. İçəridə qapı pəncərə sıxları. Bu isə arxa tərəfidir obyektin. Gördüyünüz kimi. Əziz izləyicilər, gördüyünüz bu obyektdə yəni MTK-ların diqqətinə bax, burada tək bloklu bina tikintisi üçün yarayır. Hansısa deməli təyinatını dəyişib başqa formada da istifadə eləmək olar. Metroya çox yaxın ərazidədir. 4.5 milyon manatdır satış dəyəri. Maraqlananlar aşağıdakı telefon nömrəsinə əlaqə saxlaya bilər. Kanala abunə olmağı unutmayın. Diqqətiniz üçün təşəkkürlər.